Dahi rus ədibi Aleksandr Sergeyeviç Puşkinin bir kəlamı var. Gələcəkdə peşman olmaq istəmirsənsə, öz ailəni təhsildən məhrum etmə. Mən bu kəlamın miqyasını bir az da genişləndirib belə deyərdim. Gələcəkdə xalqının halından peşman olmaq istəmirsənsə, onu təhsildən məhrum etmə. Gəl ki, bu kəlamın Azərbaycan Təhsil Nazirliyinə aidiyyatı yoxdur. Sanki təhsilimizi bərbat hala salmaq, millətin övladlarını təhsilsiz qoyaraq avam vəziyyətə gətirmək Təhsil Nazirliyinin nizamnaməsindədir. Nazirlər dəyişirilir, direktorlar, rektorlar dəyişir. Dəyişilməyən, təzələnməyən, düzəlməyən yeganə şey Azərbaycan təhsilidir. Buna səbəb isə təhsilin düzəlməsinin istənilməməsidir. Çünki avam, savadsız kütləni idarə etmək daha asandır. Azərbaycan təhsilində düzəlmə ölkənin ən böyük universitetlərində rektoru dəyişəndən sonra belə yoxdursa, onda vay bu millətin halına. Daim diqqət mərkəzində olan nümunə çəkilən ali təhsil müəssisələri içərisində özünə məxsus mövqeyi ilə daim zirvədə qərarlaşan Bakı Dövlət Universiteti ölkənin təhsil sahəsində bir ölçü meyarıdır, bir etalondur. Amma bu qocaman təhsil ocağının qapısının astanasından bayıra çıxan zibillər elə həmçinin universitetin içərisində də var. Yox, bura adi bir yer deyil. Bu, Bakı Dövlət Universitetinin əsas giriş qapısıdır. Amma ən əsası, bu zibillər nəinki ayaq altına tullanılır, yox, ən pis formada beyinlərdə toplanır, yazılaraq iş masalarının üzərinə qoyulur və tullantıların qoxusu cəmiyyətə yayılır. Dəyişən rektor inkişaf üçün heç nə eləmirsə, əksinə problemlər qalırsa və artırsa, yeniləri yaranırsa, ondasını siz özünüz qərar verin. Bugünlərdə Bakı Dövlət Universitetinin yeni rektorunun təyin olunmasından 100 gün keçdi. Bəs bu 100 gündə rektorun hansı işini gördük, hansı yeniliyə imza atdığını gördük? Onun yadda qalan yeganə əməli tələbə qızlardan birinə Bayram Nurlu demişkən jaqalat hədiyyə edib, bu bahalı şeydir deyərək alnından öpməsi oldu. Bahalı şeydir. Bəs salam. Elşin Babayevin yenilikləri olmasa da, universitetin şikayətləri olub var və belə görürəm olmaqda davam edəcək. Belə bir söz var, beyin axını. Bizim artıq neçə illərdir ki, ziyalılarımız, aydınlarımız axıb gedir xaricə. Günahkar kimdir? Deyim, Bakı Dövlət Universitetinin Abel Məhərrəmovu, Elşin Babayevi. Vaxtı ikən Abel Məhərrəmovun tələbələrə oxuyan təhsili həvəsi olan tələbələrə tutduğu divanı indi yeni rektor Elşin Babayev davam etdirir. Belə ki, kanalımıza müraciət edən Bakı Dövlət Universitetinin tələbəsi, əlaçı tələbəsi Aysel Əlizayd adlı xanım deyir ki, keçən il Türkiyəyə magistratura imtihanına getdiyi üçün ona dərslərdən cəmi bir qayıb düşür. Elə bu səbəbdən də o, imtihanlar vaxtı problem yaşayır. Belə ki, keçən il Aysel diplom işini yazıb müdafiə etməsinə baxmayaraq qayıb aldığı fəndən imtihana buraxılmır və diplomunu ala bilmir. Bu səbəbdən o, bir ilini itirir. Aysel daha bir il oxumaq məcburiyyətində qalır və keçən il müdafiə etdiyi diplom işini yenidən müdafiə edir. Lakin ortaya yeni süni bir problem çıxır. Diplom işinə rəy verən müəllim müdafiəyə gəlmir. Bakı Dövlət Universitetinə 2014-cü ildə daxil olmuşam. 4 il burada təhsil almışam. 2009-dan sabah qruplarında təhsil almışam. Əlaçı olaraq bitirmişəm, daha doğrusu bitirəcəkdim. Keçən il son semestrdə, əslində 4-cü kursun 2-ci yarısında heç kimə dərs salınmır, çünki praktika olur. Amma sabah qruplarında 3 dənə fən salındı bizə. Həm praktikaya gedirdik, həm də 3 dənə fəndə oturmağa məcbur idik, həm də magistraturaya hazırlaşırdıq. Getdim magistratura imtihanı üçün Ankara'ya və universitetdən çıxarışım var idi. Yəni, özləri mənə çıxarış verib yollamışlar oram. Bunlar olduğu halda, mən avtobusda Ankara'ya gedəndə mənə sinifkom yazdı ki, sənə qayıb yazılıb, bir qayıb artıq yazılıb və bu bir qayıb artıq gəl həll edin. Mən magistratura imtihanı verdim, daxil oldum, gəldim həll eləməyə. Mənə dedilər ki, problem yoxdur, bir qayıbdır. Sən imtihanlara gir, diplom müdafiəvi elə, sonra nədən ki, o bir qayıbım var, onu da axırda verərsəm. Dedim, okey, mən iki dənə imtihana girdim, sonra mən o birisi üçüncü qayıbım olan limiti keçdim imtihana, məni buraxmadılar. Hamı girdi, mən qaldım. Dedim, problem yoxdur, diplom müdafiəsinə girdim. Bu diplom buraxılış işini mən keçənində müdafiə elədim. Deməli,
Dünya Ədəbiyyatı kafedrasında akademik Cəlil Nağıyev, yəni mənim rəhbərim idi. Rəyətçim də keçən ildə Ürzət Bədəlbəyli idi. Mənim rəyətçim keçən ildə gəlmədi. Yəni, belə bir qayda qoymamışdılar ki, rəyətçim mütləq iştirak eləməlidir və mənim rəyətçimin rəyini rəyməndə olduğu üçün başqa bir insan, yəni orada olan müəllimlərdən biri oxudu, heç bir problem çıxmadı, mənə 99 bal yazıldı. Bu burada qalsın, amma mənim o qayb olan imtihanımdan məni Abel müəllim qəbuluna buraxmadı, mən qaldım bu ilə, yəni bir il həyatımdan getdim. Bu il mən 4-3 ay birinci semestri oxudum, həmin o kurikulum fənnini oxudum təzədən 99 manat ödəməklə oturdum. O bitdi, onun imtihanını verdim, onun imtihanından B aldım. İndi təzədən, ondan sonra da mənə dedilər ki, təzədən diplomumu müdafiə eləməlisən. Mən dedim, nəyə görə, mən keçən il eləmişdim, əgər həll eləyə bilməsəydiniz, keçən il, yəni eləməzdim də 2 dəfə həm buna pul verirəm, həm təzədən 300 manata yaxın pul vermişəm diplom müdafiəsinə girməyə. Bu qədər də olmaz da, yəni. Yəni Azərbaycanda yaşayırıq da, bir ailənin bir aylıq maaşını mən təkcə diplom müdafiəsində xərcləmişəm. Nəysə, gəldim təzədən Cəlil müəllim, yəni nə rəyçi dəyişə bilərdi, nə rəhbər mənə elə dedilər, hamısını özləri təsdiqlədi. Rəyçini də, rəhbəri də təsdiqlədilər. Pulumu ödədim, mənə dedilər ki, startda 5-ci gün, yəni bugün 28 iyun 2019-cu il sənin buraxılış imtihanıdır və bundan da bitir. Mən bura gəldim, mənim rəhbərim, Cəlil müəllim çıxıb gedib Serbiyaya. Yəni, onun hələ də problemi olmadı. Amma burada Ekologiya kafedrasında mənə Elçin müəllim dedi ki, dekandır. Səni heç cür buraxa bilmərik. Nəyə görə? Çünki rəyçin gəlməyib. Mən də rəyçimə zəng vurdum ki, gəl, sizə görə məni buraxmıyordu. O da qayıtdı ki, heç mənim xəbərim yoxdur. Mənə rəyçi yazıblar. Mən demişdim Nüşabə xanımiyasına, mən gedirəm nəvəmin toyuna. Saat da hələ 11:45-dir hal-hazırda. Mən də bu söhbət olanda saat heç 10 olmamışdı. Yəni səhər tezdən harda görülüb toy olduğu 5 dəqiqəlik gəlib rəyin oxuya bilərdi. Amma gəlmədi. Mən Elçin müəllimə dedim ki, mənim rəyçim gəlmir. Keçən də gəlməmişdi. Mən bu insanı görməmişəm. Olar mı başqa adam oxusun mənim rəyimi? Mən keçim də verim bitsin canım qurtarsın. Və mənə qəti sürətlə etiraz elədi ki, xeyr olmaz. Hətta mənim üstümə səsini yüksəltdi. Xeyr olmaz. Ya gələcək ya da buraxmıram. Sona qalan isə səbr qədər adət etdiyimiz ümid etməkdir. Ümid edək ki, nəhayət Azərbaycan gələcəyini, elmini, təhsilini düşünən, qəlbində azərbaycançılıq, millətçilik olan bir şəxs Azərbaycanın əsas ali təhsil müəssisəsi olan Bakı Dövlət Universitetinin rəhbərliyinə gələcək.